öldürər. Bizdə haqqa baxan yoxdur. Bizdə haqqa baxan yoxdur. Əgər haqqa baxan olası olsaydı, belə oğulları öldürməzdilər. Mənim oğlumu öldürməzdilər. Niyəsini deyib, bugünkü günə qədər də hələ. Ad soyadım deyərdi Zəhmət oğlu. Quliyev Elçin Mətləb oğlu. Bax, Tərtər hadisələrində aparıldı. 2 gün içində ağır işgəncələr altında öldürüldü. Mən qızım, bir şey, məhkəmədə də çıxış edirəm, deyirəm ki, biz bax 20 yanvarda bir heyrə şəhidlərimiz oldu. Tank altında özü altında olanlarımız oldu. Qızlarımız oldu, uşaq böyüklər oldu. Nəyin yolunda? Müstəqilliyimizin yolunda. Demokratiyamızın yolunda. Özümüzün dövləti olmağın hesabına. Müstəmləkədən çıxmağın hesabına. Və bugün nə oldu? 2 ildir sanki bizi işğal ediblər. Mən şəxsən bunu təkrarən deyirəm. Heç kəsə qarşıma çıxıb mənə sübut edə bilmir. Mən elə bilirəm ki, 1 il 10 aydır bizim dövlət işğal olunubmu? Cavab versinlər. Satılıbmı? Cavab versinlər. Nə olub? Niyə bizim qanun qayda işləmir? Niyə hakimlərimiz məhkəməni düzgün aparmır? Niyə qaçırlar? Niyə qaçır? Bir hele dəlil sübutum var, qoyuram ortaya. Məcbur olub gəlib burada çıxsa deyirəm. Niyə mən bunu məhkəmədə deməliyəm? Mənim burada nə işim var ki? Mənim bu xəstə, bax, qızım, keç göstərmişəm, qoy onu bir hele göstərim, zəhmətdən keçirdim. Bu xəstə uşağın anasını, mən xeyrə şərə getməyən bir anaydım. Yəni, insanım, bax, bu qıza qulluq eləməyinə çək qızım. Mənim evdən heç qohum övladın toyuna getməyə də imkanım yoxdur. Qaçıb yasda bir saat oturub qayıdıb gələrdim. Nətər olur ki, mən 1 il 10 aydır bu yollardayım, amma mənim səsimə səs verən yoxdur. Sübutlar qoyuram. Qarşılarına sübutlar qoyuram ki, baxın, mənim bu sübutlarıma kim cavab verəcək? Qərar verilibdir. Ki, bu oğlum bu işə görə günahkardır. Belə bir məsəl var, qorasın deyim qızım. Deyir ki, o qədər yaxşılıq eləyir ki, deyir mən bu nətər əvəzin çıxıb, deyir səni öldürməsəm sənin yaxşılığın əvəzin çıxa bilmərəm. Buyurun, gəlin, mənə cavab verin ki, söz tapa bilmirsiniz. Şər böyütən elədiniz. Bugün mən sizin qarşınıza bir ana kimi, öz övladım haqqı, istintaq aparışının qarşısında dəli sübutlar qoyuram. Bu dəli sübutlara kim cavab verəcək? Bax, qızım, onu çək. Mənim oğlumun cibindən öləndə sürücünün vəzifələri çıxıb. Mənim oğlum bir gün postunu görməyən uşaqdır. Baxın, onu çəkin, qızım. Hətta briqadadan gələndə həmişə o maşını saxlama qaydasına görə, xidməti vəzifələrinə görə birinci yerə çıxıbdır. Onun 8 dəfə təşəkkürnamı aldığını dedim, amma bunun üçün getməsə 5-i yerinə oturubdur. Mən 5 dəfə oğluma təşəkkürnamı aldığı üçün süfrə açmışam bir yerdə. Deyirdim, məsələn, neynirsən bunu? Deyirdi ki, gələcəkdə yaxşı hərbiçi olmağım üçün, amma bu mənə gələcəyim üçün, yəni staj lazımdır. Gələcəyimə lazım olacaq. Baxın qızım, bax bunu da çək. Mən buradan təkrarən demişəm, baxılmır. Neynəməliyəm? Məhkəmə baxmalıdır, baxmır. Yəni, işi hazırlatdırıram, söz yox. Bu yekunda Avropa Məhkəməsini hazırlatdırıram. Bax, qızım, burada Yaşəvad İmranov qərarında yazır ki, ana övladının hüquq varisliyinə imtina edib. Xeyr, bax, bunu çək, ikincisinə göstərir. Birini gətirmişəm, xoşuna gəlməyib, gedib ikincisini gətirmişəm. Mən göstərdim o xəstə uşağı, mən o uşağı ağzımla yedizdirirəm. Ən ağır xəstədir. Həkimlər onu 12 il yaşayacağını qoymuşdur. Mən onu dedilər ki, saxlama şərtində asıldı. 21 yaşı var o uşağın. Hələ o yaşayır, günündə qulluğunda durmuşam. O ikincisini də göstərim. Mən ona bir-birə sübut göstərirəm, baxın. Bunu da çəkilib, o görəcək, özləri bilir nədir. Bax, bunu bəyənməmsən, onu gətirmişəm. Ki, mən övladımın hüququ varisiyəm. Mən o oğul özünə də dedim. Yuxarıdan tutun, zəhmət olmasa düşsün burada. Hə, onu da çəkin, onu da çəkin. Amma qərarı göstərir. Deyir ki, qərarda yazır ki, ana... Bunları kimə yazıb göndərir? Şəfaət İmranov qərarında yazıbdır ki, yəni bəyək dedim, axı, söz tapmadım üçün şərrəmə ilə məşğuldurlar. Bunlar şərrənin örtbaslar eləmək üçün, həmişə şantaj eləmək üçün. Bugün mən də oğlumu tələb elədiyim üçün, mənim oğlumun şəklini qoyur internetə, yazır ki, Quliyev Elçin, vətən xaini. Mənim elə bir şəklimi onun böyrünə qoyubdu ki, utanmır ki, elə bir ana nə vəziyyətdəyim, o qabaqki şəklimi qoymuşsun, sən o vəziyyətdə ananı qoyursan, övladın öldürülmüş, işgəncə altında öldürülmüş ananı böyrünə, yazırsan ki, vətən, Quliyev Elçin, vətən xaini. Mən o dəfə dediyim şey, yenə də deyirəm, hər yerdən, hər qapıdan birinin asası olası olsa, daha çox özünüzə nifrət qazandırırsınız. Mənim oğlumu tanıyan tanıyır, daha çox bu hakimiyyətdə oturanlara nifrət elətdirirsiniz. Biz dövlətimizə heç vaxt nifrət eləməyəcəyik. Amma hakimiyyətdə oturanlara nifrət qazandırırsınız ki, belə oğlanları apardınız, hansı konstitusiya, hansı qayda qanunda var idi ki, 2 günü, 2 sutkanın içində ağır işgəncələrlə uşaq öldürəsən, uşaq yox, hərbisi öldürəsən, ya deyə özünü şərrəməlisən, mən erməni işləmişəm deməlisən, qol çəkməlisən, ya yoldaşı şəri yüzünə durmalısın, ya ölməlisən, çıxış yolun yoxdur. Onların gözünün qarşısında onları öldürübdür ki, mənim oğlum, baxın, bu demədi, öldürün, sizə belə öldürəcəm. Uşaqlar var. Deyir, dedi ki, bax, gördünüz, quruyum. Etiraf eləmədi, öldürdüm.
sizi də öldürəcəm. Bunun da hesabına bu yerdə qalanda baxıb ki, uşaq hamısını qıracaqlar. Şəxsən Faiq Əhmədovun anası burdadır. Gördüm ki, öldürəcəklər. Deyə dedim, burdan başımı salamat çıxardım. Nə deyirlərsə qol çəkim. Gedim çöldə özümü deyim ki, ay mən bu dövlətə xidmət eləmişəm. Mən vətən xaini ola bilmərəm. Amma mənim oğlum siyasət olmadı deyə demədi öldürdü. Mən bu ayın 6-cı günü Tərtərə hərbi prokurorluğa getmişəm ki, mənim oğlumun telefonunu verin. Deyir ki, ana, niyə bu qədər acıqlısan? Dedim, acıqlısan hələ, səhər sən bu analara cavab verəsiniz. Biz analar gəlib, hansı bu müstəntiq bizim balamızı bugünə qoyubdur, son nəfəsimizdə, axırda baxacaq ki, mümkün deyil, qayda, qanun, hüquq heç bir şey işləmir. Məcbur olur, gəlib sən 40 dəqiqə qopardacaq burada. Hələ harasıdır, dedim. Hələ gözləyirəm, bircə dəqiqə, hələ gözləyirəm. Dedi ki, ay ana, mən orada bircə saat olmuşam, olmamışam. Deyir ki, sən neyirsən telefonu, deyir, sənin oğlumun heç nə yoxdur ki orada. Dedim, sən mənim oğlumun nəyi var, nəyi yoxunu bana öyrətmə. Mən bilirəm mənim oğlum hansı oğuldur. Ehtiyacdır, amma incirəməli biri də ver. Mən bütün sənədləri toplamışam, onu da toplayım, Avropa məhkəməsinə göndərəcəm. Heç nə yoxdur içində, yaz, göndər, incirəməli ver bana. Deyir ki, sən bilirsən, sənin oğlunun heç ifadəsi yox. Dedim, mən onu bilirəm. Əvvəldən demişəm, bax, görmüşə çıxıram. Nəyə görə deyirəm, o oğul mənim oğlumdur. O oğlu mən doğmuşam. Quliyevçi Məhtəb oğlu, o mənim oğlumdur. Siz bilin, eşidin, oğlumun haqqını almayınca siz məni dayandıra bilməyəsiniz. Öləcəm, bu yolda öləcəm. Təkrarən deyirəm. Yenə də deyirəm, hər qatdan əsas olsam sağ olun şəkildə. Siz məni dayandıra bilməyirsiniz. Siz öyrənmişsiniz haqqı şantaj yoluyla, şər böyütanla bastırmaqla. Amma haqq ol qorxma. Mən heç kəsdən qorxmuram. Yenə təkrarən deyirəm. Ölümlə hədələyirsiniz məni. Buyurun, öldürün. Çox xoşdur mənə. Bu cür yaşamaqdansa çox xoşdur. Mən yaşamıram. Oğlum üçün sadəcə nəfəs alıram. Buradan prezidentimizə yenə deyirəm, tələb edirəm. İlham Əliyev cənabları, sizdən tələb edirəm. Siz bu dövlətin prezidentisiniz. Ələlxüsus hərbinin albaş komandanısınız. Sənin baş komandan olarla sənin hərbində hansı hadisələr baş verir? Sizin komandirləriniz, generallarınız bu orduya vurduğu ləkəni 100 illərdə vurulmamışdır. Kamerada göstərilir. Aparıb içəridə uşaqlar putulku otuzdurur. Əlində çomaqla, çomaqla ayaq altında vurur, putulkuya otuzdururlar. Sənin hərbiçilərin eləyirlər bunu. Niyə səsimizə səs vermişsiniz? Niyə haqq qədrət yerini tapmır? Niyə tapmır haqq ədalət yerini? Orada işgəncə otağında neydi onun adı? Hərbiçilər göstərir. Yox, Tambirqin adı nə idi orada? Hikmət Həsənov. Yox, Hikmət Həsənov. Teymur Məmmədovun işgəncə otağında şəkil göstərir. Amma hamısının vəzifəsi qalxır. Məsələn, müstəntiqlərin əksəriyyəti orada əksəriyyət yox idi, yəni bəlkə də hamısı orada olubdur. Bu gün heç kəs hələ yerinə tərpədilməyibdir. Hayır, əksinə, çöldə olub bu işləri aradan qaldırmaq üçün nətər? Yığırlar, neçə nəfər bizim kətdən də uşaqlar var. Yığır ki, 5000 birinə verir, 7000 birinə verir. Ki, siz deyin ki, biz işgəncə almamışıq. Nətər işgəncə, hələ sənin bu, onların yaraları sinəsindədir. Dırnaqlarının çəkilməsi. O uşaqların biri var, Ramin adına deyir ki, prokuror narazı deyiləm. Deyirəm ki, bala, sən gördün mü? Deyir, yox, gözüm bağlı idi. Dedim, bəs kimdən narazı olub olmadığını hardan bilə bilərsən? Hə? Hardan bilə bilərsən? Sənin ifadən məndə, məhkəmədə ifadələri yazmışam. 100 dəfə sən apar pul ver gizlədəsi olsan, o məhkəmədə ifadələri mənim əlimdədir. Yazmışam. Sən dedin ki, dedim ona dedim, sən dedin ki, heç cürə mümkün deyil. O posta duran oğlan, o ağır işgəncə özünə şər deyib, qərarda da var. Mən erməyini yapar, belə bilir. Sən dedin, mümkün deyil, akış işgəncə altında məni öldürürlər, mən nəvəz deyil, rəsəblərim də körlanmışdı. Mümkün deyil, kameralarımız var, gecə görməz cihazlarımız var, şahin gözlərimiz var, şarlarımız var, peykimiz var, sübut gətir. Uşaqları videoda görsədir, arxasını belə edir, ağacın yeri görkür, Leyvan Hüseynov. Burdan yuxarısına dəymirlər, bir alnındadır, bir gözündədir. Başlayır ki, o qədər işgəncə eləyiblər ki, da putulkuya içə oturur, içəridə zorlandan sonra. Nə deyəcək ki, bu uşaq? Ölüncə döyülə bir adam, işgəncə toqlanaz verib dinçə görə. Deyək ki, hə, erməni işləmişəm, uşaq aparmışam, ağarmışam. Sən bunu elətdirməklə özünə haqq qazandıra bilməzsən. Sən peklərdən, şahin gözlərdən, şarlardan, gecə görmə cihazlardan. Gətir bu oğlunun bir dənəsi ki, oradan bəri keçib, ya bərdən əynə keçib. Müşoğul da keçə bilməz qızım, bizim sərhədlərdən quş da uça bilməz. Hamısı yalan, qurulmuş bir oyun. Qoyub bircə dəqiqə bir söz deyim. Bax bu ana desin ki, bu iş başlamamış, bax bu ana desin. O hərbisi nə dedi? Hardan bilirdin ki, sən burada uşaq öldürülüb? Hardan bilirdin ki, sən işgəncələr olunacaq? Desin ki, bu iş olmamışdan qabaq deyibdir. Mən Ağdamda getmişəm. Siz də, üzrəm danışarsınız, siz dəfələrlə artıq burada toplaşırsınız. Nəsə bir dəyişiklik, sizi qəbul edən kimsə varmı, yəni rəsmi orqanlardan? Bax, dəyişiklik budur, bizi qatillərin üstə göndərirlər. Bu işi törədən hərbi prokurorluğun özü, Şəfaət İmranov, Xanlar Vəliyev orada olubdur, müstəntiq, bütün müstəntiqlər orada olub hamısı, göndərilər orası.
Bu cinayəti törəndə adam nə hiddət həm o həm o istintaq aparır, düzdür, sual verdiniz qızım. Həm bu istintaq aparır. O cinayəti bunlar törədibdi. Təzədən hansı istintaqı bunlar apara bilər? Onlar deyə bilər ki, biz günahkarıq, deməyəcək. Niyə bu işi alır? Çox sağ ol dedim o söz qızım. Mən burada Mədət Quliyevə də müraciət edirəm. Azərbaycanın qeyrətli oğlanlarına müraciət edirəm. Azərbaycanın qeyrətli qızlarına müraciət edirəm. Kim özün canında Azərbaycan milliyəti, Azərbaycan qanı axırsa, bizim səsimizə səs versin. Haqq, ədalət istəyirik. Biz nə istəyirik sizdən? Mədət Quliyev, sən yaxşı bilirsən. Siz mən adlayın hesablanam demirəm, təhlükəsizliyini davam edirəm demirəm. Danışdırmısınız, siz bilirsiniz ki, bu bir oyundur. Niyə bizə kömək eləmirsiniz? Niyə haqqın ortaya çıxmağına kömək eləmirsiniz? Siz bir millətin nümayəndəsiniz. Ən vəzifəli bir şəxslərdən birisiniz. Milli təhlükəsizlik, milli təhlükəsizlik nə demək? Bütün bizim milli təhlükəsizliyimiz sual altındadır. Niyə durur? Bu bax, Hikmət Həsənovları, bəyək adın Temur Məmmədovları, Qiyas Abbasovları, Babək Səmətli bir də dedin qızım onu deyim, pul paylayır. Məsəl üçün, Mehman Hüseynə vətən xanədir. 3000 dəfin pulunu verilib. 11000 sığortası verilibdir. 10000 təzdən verib bura qol çəkimə şikayətçi deyiləm. Get uşaqlarını saxla. Vətən xainini birincisi öldürmürlər. Sübutu qoyurlar, cəmatın qarşısına çıxardırlar. Məhkəmə qarşısında, vəkillər qarşısında. Bax, bax, bu işi sübutlarla qoyurlar qabağına. Bu işi gördüyünə görə sən vətən xainisin. Millət də tüpürür, deyir ki, teşman etsin. Sən bu bali səs batırırsan. Çünki qurulmuş bir oyun. Fuad Ağayev çıxışına dedi ki, 2 ay ondan qabaq. Həmin köhnə, həmin qərargah uşaqları çapar bincidirmişdi orada tərtərdə. Köhnə hərbə 700-ün köhnə hərb qərargahı var orada. İdi ki, 2 ay ondan qabaq orada borcqalar, sular, nələrləri, hər şey düzəldirib ki, bu iş qurulmuş bir oyun olduğuna görə deyirəm bunu biz. Mən həm də onu nəyinə sübut edirəm sizə? Siz məni dinləməyinizə baxmayın. Mən sizə həmişə təkrar edirəm bunu. Baxın bu şəkilə qızım. Bax, mənim oğlumu bu oğlana telefondan çıxartmışam oğlum öləndən sonra. İçəridə işgəncə edilmişə ki, deyilə ki, bu ermənidir. Çək. Adi zapsas satandır belə ki, oğlan. 12 cəmanatlıq yemək yiyib çiblər. Sultanov Baybəkin hərbiçi yoldaşıdır. Zəng edib deyibdir ki, bizi familiyasını səhvsalaram oğlanın. Nəsə Baybəkin Vəriyev də var Sultanovlar. Deyibdir ki, pulum yoxdur zirvdə maaş alanda verənəm yoldaşım yanda qızarmayayım da. Lordilə desək. Bax, bu oğlanın 6 ay ondan sonra dedi ki, ay ana, deyib telefonda şəkilimiz var biz orada yemişdiyimiz. Orada kamera da var idi. 8-11 kilometr arası olardı. Sən bilmək istəyirdin ki, erməni müsulmandır, sənə mənim oğlum deyirdi, uşaqlar da o da işidirdi ki, adi bir zapsas satandır. Bax, 4 yolda bugün də zapsas satır o. Bugün də oradadır. Bax, şəkilin göstərirəm sən. Niyə bunu sən mənim oğlum öldürdün qalça? Sənə niyə öyle lazım idi mənim oğlum? Kimə sərf edirdi bizim balalarımızın öldürülməsi? Kimə sərf edirdi hərbiçiləri aparıb bağırışlarına öldürülməsi? Kimə lazım idi? Mən sizdən, baxın, nəyə görə onu gedib qoydayım. Axtarın bu analarını yeridir ki, axtarsınlar. Harada el içində tanınmış qeyrətli oğlanlar var, öldürüldü və şərənin içəri qoldu. Niyə bu hakimiyyətin özünə qarşı qaldırmaq üçün bizi? Axtarsın, niyə axtarmırlar? Niyə ortaya çıxartmırlar? Niyə çıxartmırlar? Bu oğlum öləndən sonra bu oğlana buna nə əfsər? Baybəkdən təzdən izahat alırlar, deyir, adi zapsas satandır. Niyə öldürəndən sonra sən izahat aldırsan? Çünki başqası aldırır ki, bu oğlanı buna görə öldürürlər. Bugün də deyir, ifadəsi yoxdur. Ona görə deyirdi mənim oğlum ifadəsi. Siz 100 dəfə deyim, şər böhtən yazarsanız. O oğul mənim oğlumdur, təkrarən deyirəm. Təkrarən deyirəm, siz məni qorxuda bilməyəsiniz. Ölüncə mənim oğlumun haqqını almayınca. Onun bəziləri ölmək vəziyyətində, yəni ağır vəziyyətində məcbur qol çəkdirmişsiniz. Deyirsiniz, çünki kişilərə qol çəkdirmişsiniz. Sonra özünü doldurub, işin doldurmuşsunuz və yaxud da özünü çox sözlə didirtmişsiniz. Amma mənim oğluma didizdirə bilməmişsiniz. Vaxt gələcək, təkrarən deyirəm. Dövrən deyir ki, haqq qədər yerin tabanda mənim oğluma nəinki şəhiddir, sən milli qəhrəman verəsən. Mən bunu tam əminliklə deyirəm. Qoy orada, oğlan iştirak eləyən. Oğlan var, yox, de. Özün. Mənim son deyəndə əl çəkməyəcəm onsuz da. Yəni axır sözüm, bugün axır sözümü deyirəm. Tələb eləyirəm prezidentimizə. Biz də prezidentimizə tələb eləyirəm ki, bu haqq ədalət yerini tapsın. Buradan bir unuduram, qızım, o qədər sözüm çoxdur ki, unuduram. Azərbaycanın şəhidlərinə, şəhidlərin valideynlərinə, şəhid ailələrinə, qazilərimizə, veteranlarımıza burada müraciət eləyirəm. Siz nəyin yolunda qazi olmuşdunuz? Siz niyə veteransız? Harada döyüşürdünüz? Bugün döyüşçü yoldaşlarınızı kütləvi şəkildə Ağdam, təkcə tərtərdən bildiyimi deyirəm, 708 dənə hərbiçilərinizi zabit deməyiblər, mayor deməyiblər, leytrat deməyiblər, şeydən hətta Qafarov Salihevlə ehtiyata çıxmış 22 nə qədər medalları var qız qoyub, o şeydə gəlin bana göstərir internetə. Belə oğlanlar gətirdiniz,
ət-tikə-tikə eləmişsiniz. Mən burdan da müraciət eləyirəm. Bir şeyə görə müraciət eləyirəm. İlham Əliyev cənabları, prezidentimizə müraciət. Təkcə Salih Qafarovun şəklini gətirin, baxın görün. Sizin 22 il hərbidə qulluq eləmiş, medallar taxmış oğlan nə müsibət eləyiblər? Niyə it kimi ətini yeyib almatır çalıblar götünə? Göstər bunu, gəl göstər. Cavab ver bizə, kömək elə bizə. Haqq ədalət istəyirik sizdən. Ona görə şey. Oğlum onu təqdim edirəm. Döyüşdülər, əvəzi də verdilər. Əvəzi idi. Valideynlər əksəriyyəti, yəni bu işdə tutulanların valideynləri, rəhmətə gedənlərin valideynləridir. Ancaq mən özüm şəxsən o işgəncələrin canlı şahidiyəm. İşgəncədə olduğum müddətdə bugün məhkəmələr gedir. İbda istintaqda da. Siz hərbiçi olmuşsunuz da. Bəli, ehtiyatda olan kapitanım. İndi 5 nəfər, 10 nəfər gizir, kiçik rütbəli zabitləri bizi kimi qurban eləyib tutub salıblar içəri. Onlar bizə işgəncə verənlərdir. Başa düşdük. Bunlar işgəncə verənlərdir, qanun qarşısında cavab verib, hökum oxunub. Nəyə görə bunlara, bunlar bizi ilə xidmət eləyən vaxtı bizə niyə işgəncə vermədilər? Bunlara əmri kim verdi? Əmri verənlər niyə məsuliyyətə cəlb olunmur? Bunlar qanun qarşısında niyə cavab vermir? Konstitusiyada yoxdur, bu generaldır, bu kimdir? Mən şəxsən bunun şahidi olmuşam. Hikmət Həsənov məni ölümlə hədələyib orada. İqtida istintaqda da demişəm. Məhkəmədə də demişəm. Şahidlərim var 70-80 nəfər zabit, gizirlər. Heç birindən gəyib ifadə alınmır ki, bu olub olmayıb. Məni öldürəcəklə dəfələrlə hədələyib, silah çəkib üstünə. General bu günlərim gəzir çöldə. Nə üçün edirdim bunları? Bunu orada ümumiyyətlə, belə deyim, ora aparılan, bu gün məhkəmədə soruşuram, məni niyə aparmışdır? Bir dənə cavab verən yoxdur. Nə adımı çəkən olur. Ora aparılan hamı işgəncə gücünə deyirdilər ki, ya ad verməlisən, səni kim satıb bu yana, sən kimi satmışsan. Buna görə ancaq işgəncə verirlər ki, ad ver. Buna görə də indi iradəsi hamısı möhkəm olan insan deyil ki, İçində iradəsi zəif olan insan da var, dözə bilməyib ağrı işgəncəyə məcburən bir nəfər ad verir. Belə-belə yığıb 500 neçə nəfəri ora hamımıza işgəncə veriblər. Bu günlərim indir günahınız olmayıb çıxmışsınız, başa düşdüyü indi ədalətli qərar olub ki, biz qismən biz çıxmışıq. Sizə işgəncə verildi mi? Bəli, bəli. Nədən ibarət edib? Özünüz canlı şahidisiniz. İşgəncələr döymək, tox vermək, gündə 3 saat, 4 saat, ölənə qədər. Görür ki, ölürsən, bıraxırdılar. Bir gün özvə gəldin, iğnə dərman eləyib, səhər təzdən yenə işgəndir. Pres, pres. Gözü açıq mı edirdilər bunu sizə? Xeyr, başımız, gözümüz bağlı, əllərimiz bağlı, bu şəkildə. Neçə gün davam etdi? Haradasa 5 gün, 6 gün işgəncə davam elədi, ondan sonra artıq işgəncə dayandırıldı. Bir qismini apardılar başqa bir yerə ki, boynuna alanlardır bunlar, digər qismi qaldı. Məhkəmədə çıxış eləmişəm, protokola işləmir. Son çıxışım, hökmü götürmüşəm, hökmün içində çıxışım yoxdur. Deyirlər ki, korpus komandirin müavini var, Səmidli. Mən əlaqə saxlayıb telefonla, deyir ki, biz sənə köməkliyə eləyək qayıt xidmətə. 5-6 ilin qalıb, yola ver, çıx getkinə, şikayət bu geri. Mən bununla necə razılaşım? Mən bilim, obam rayonum. Rayonumda mən bilirdilər orada tutulanda ki, filan kəsim uşağı, filan söhbətə görə gedib ora. Bugün çıxmışam, biri yaxşı fikirləşir, biri pis fikirləşir. Onsa da xalqın içində çoxu hərə bu işdə zərər çəkmişlərin hərəsi bir rayondan. Çoxu bilir bu kimindir, bu kimlərin oyunudur, kim bunu eləyib. Şəxsən bunun başında dayanan Hikmət Həsənov. Mən yox, bir də bu işdə zərər çəkmiş insanlar, hərbi qulluqçular. Hamımız gedirik məhkəməyə, dəfələrlə vəsadət veririk, zərər çəkmişlər də bütün ifadələrində. Deyir korpus komandiri Hikmət Həsənov əmr verib. Sonra orada tutulanlar da, Fuad Ağayevi də, Cümşidovu da, hamısı deməyinə baxmayaraq, vəsadətlər verilməyinə baxmayaraq, bu adamı nə prokurorluq, nə məhkəmə gətirə bilmir. Gətirib bundan ifadə ala bilmir. Arxa indi kiməsə? Gətirmir demirəm, amma gətirə bilmir. Gücləri çatmır. Onun prezidenti də gücü çatmır buna.
Baba, sizin əsas tələb nə idi sizdən? Baş işgəncələr olunub sizə, 5 gün işgəncələr edib. Heç nə, boynu aldı. Mən orada sual verirdilər ki, mənə sual verirdilər ki, mən özüm 9 il ön cəbhədə olmuşam. Sən deyir, 9 il dön xəttəsən, onu jenerə mənə işləməmsən. Kim sual verir sizə? Deyə o işgəncə verənlər. İşgəncə verənlərin adını çəkə bilərsiniz, yəni? İşgəncə verənlərdə indi tutulanlar var. Əsas, indi bir qismin tutublar, ikinci partiya işgəncə verənlər SAT adlı hərbi qulluqçulardır, SAT deyirlər, belə deyək, xüsusi təyinatlılar. Onlar haqqında heç iş aparılmır. Prokurorluqda biri ilə üzləşmişəm, Ələkbərov Rasim var, tanıyıram şəxsən, mən ilə oxuyub, Naxçıvanski məktəbdə, Ali Hərbi məktəbdə. Mənə şəxsən işgəncə verən o olub. Adın üzləşmişəm, şahidlərim var, onun işgəncə verməyinə görə gedib şahidlərdən ifadə alınmır. Qalmışıq bir çarə bir vəziyyətdə qalmışıq. Məhkəmə oyundur. Məhkəmə İlqar Qruyev oyun oynayır orada. Məhkəmənin sədri. Xahiş edirəm, yenə də burdan çıxışımda xahiş edirəm dövlət qurumlarının hamısı. Bu işə bir yön qoysunlar. Bu belə olmaz. Bu cəmaat, xalq, hamı bunu görür. Neyəyək biz? Necə eləyək? Hara dərdimizi deyək? Dəfələrlə məktub yazmışam. Cənab prezidentə yazmışam. Mehriban xanıma yazmışam. Ki, məktubumuz çatmır. Hamısına deyir ki, görüləcək. Bir tədbir görüləcək. Səbirli olun, haqq yerini tapacaq. Səbrimiz daha tükənib biz. Nə qədər səbirli olun? Bu qədər işgəncə verilib. Hamımız yarıcanıq. Ölənlər öldü, Allah rəhmət eləsin. İndi mən deyə bilmərəm buradan ki, kim xain idi, kim xain deyil idi, onu bir Allah bilir. Amma biz də elə yarıcan. Elə ölü kimi bir şey. Yerlər gözlərinlə görüblər, erməni yaparaq. Bunun kəşfiyyəti hara işləyir? Nəyə görə bu iki ay ərzində olan haqq hesabları məhkəmə subuta edir? Özünüzü təqdim edin, bizə övladınız. Əliyev Kübra, Əliyev Nasirin anasıyam. Oğlan deyir ki, 9 ildir güya mən işləmişəm, Nuzeyni mən erməni işləmişəm. Amma mənim oğlumam var, 2 aydır ora gedim. Cəmi 2 aydır qulluq eləyirdi orada. 2 ay eləyən uşaq, məsələn, nətər erməni işlədi? Sualı verirəm, nətər işləyə bilər? 2016-da Ali Hərbi məktəb bitirib, 2017-də də bu hadisələr baş verir. 6 ay bu tərəfdə olub, icazə yoxdur posta çıxmaq. 2 ay cəmi posta olub. O posta 2 ay olan uşaq, Bakıda yaşayan uşaq. Heç orada ərazisini tanımır, öz ərazisini tanımır. Heç düz əməli öz əsgərlərini tanımır. Nətər erməni işləyə bilər? Xahiş edirəm, bu işə ədalətli baxsınlar. Neçə il iş verilibdir? 20 il iş verib. 2 ay işləyən, xidmət eləyən uşağa 20 il iş verib. Bu nətər ədalətdir? Bu nətər dövlətdir? Və bu hakimiyyət hara baxır? Mənim 2016-da mənim oğlum hərbi hissəni ali məktəb bitirib, ora təyinatın verilib. 2 ay cəmi posta olur. Posta, 2 ay posta olan uşaq, heç öz ərazisini tanımayan uşaq nətər erməni işləyə bilər? Xahiş edirəm, bu işə ədalətli baxsınlar. Tələb eləyirik onlardan. Bir ana kimi. Mən özümə söz vermişəm. Mənim uşağım orada azad olunmasa, mən özümü ot vurub burada otlayacaq. Əhmədova Azadə, qardaş qızı. Əhməd Fahim Valdiniyəm. 2 ilə yaxındır, gəlirik, gedirik biz bura və uşaqlarımızın haqqını tələb edirik. Hər övlada, övlad öz valideynlə şirindir. Hərəmiz bir zülüm nəzillətlə övlad istəmişik, böyütmüşük, xalqa xidmətə qədəmişik. Elə bir övlad böyütməmişik ki, o vətəninə xainlik eləyə, bədəxilat çıxa. Əgər elə bir şey olsaydı, mən o heç dövlətmə verməzdim. Ana qəlimə köz basardım, özüm özəlimlə cəzasını verərdim övladıma. Övlətlarımızın haqqını tələb eləyirik. Çünki olmayan bir cinayətin qurbanıdır bizim övlətlərimiz. Kiməsə sərf eləyir, kimisə dərmanına su aparır bu uşaqlarımızın bizim orada qalması. O uşaqlara işgəncə verərək, ax kağıza qol çəkdiriblər, övladımın dediyin sözləri deyirəm mən bir-bir. Ax vələqə qol çəkdirəndən sonra özlərinə sərf eləyən dərəcədə nə gəldi yazıblar? Müsəlmançılarımıza yaraşmayan sözlər. Millətimizə yaraşmayan sözlər. Bu ki, öz vətənimizdir, öz millətimizdir. Kimə sərf edir bu sözlər? Kimə sərf edir bu sözlər? Bu uşaqlar özlərinin canlarını qoyublar vətən uğrunda. 16-cı ilin oktyabr-noyabr aylarında təhsil gəlib. Xidmət elədik hissədə.
Orada öz iradəmi irəli sürüb ki, uşağım ki, mən 3 ildir ön cəhədəyəm, bəs qanunla mən aşağı getməliyəm. Orada deyir ki, sən nə söz etmişsən ki, mən sizi aşağı göndərək. Deyib, onda belə çıxır ki, siz Ali Baş Komandanın verdiyi əmrləri yerinə yetirmirsiniz. Deyib, dayan, sənin dilin çox uzanır. Mən sənə bunu göstərəcəm. Kim deyir bunu sizin? O dəqiqətində qalmıyor, o təfsirə gələn kim olub. O, artıq mənim fikrimdən çıxır, o at familiyası. Sənin bu dilini məsələ göstərəcəm. Və bu sözü deyib. Övlada. Üstündə deyib ki, sən təhqir edirsən. Deyir, mən təhqir eləmirəm. Mən deyirəm ki, prezident Ali Baş Komandandır. Onun verdiyi əmrləri siz yerinə yetirmirsiniz. Ön səfədəyəndə dala getməliyəm mən. Aprel ayında bu hadisələr baş verir. Bəs aprel ayında baş verən bu hadisələrlə biz çox gec başa düşdük. Çox gec xəbər tutduq. Nə olub, nə olmayıb. Nə olmadığım da uşağım yenə deyirdi ki, ana, tək öz siz demirəm mən. Mənimlə bərabər nə səs uşaqlar ki, burdadır, zindandadır. Biz vətənimizin əleyhinə heç bir iş görməmişik. Olmayan bir şeyə bizə imza attırıblar. Və haqqın tələb edirəm övladımızın ki, işgəncələr verərək, işgəncələrə məruz qalaraq. Kəşfiyyat əhəsini tutub, hələ-hazırda. Uşağımın yanında olan 8 il iş veriləyib, cəhsələrin orada yaşayır. Xan edirsə, kəşfiyyat əhəsini niyə tuturdu? Mən bu dönə-dönə demişəm, yenə təkrar edirəm. Bıraxar deyilə, ər xan edirsə, qırar da. Ondan sonra 3 də pilotsuz aparat məhv edib uşaq. Öz briqadasından bir yerdə. Heç biri əlinə, ayağına vurulmuyor, yazılmıyor. 26 dəl yaşı var, heç biri ayağına vurulmuyor. Vətəninə xainət elən oğlu bu şeyə hüsusiyyətlər göstərərdi. Və onun hərbiçilərinə. Buradan təşəkkürümü bildirirəm ki, bu yaxınlarda oğlumun ad günü olub. Orada onlar deyilir ki, komandir, biz sizdən arxandayıq. Fəxr edirik səninlə. Sağ olsunlar, mən onları tanıram. Amma təşəkkür edirəm onların təbrikinə görə və oğluma göstərdiyi ehtimatlara görə. Çünki bizim evlatlarımız, mən baxıram, 2 ildir biz eyni dərddə valideynlərik. Başqa-başqa Azərbaycan rayonlarından gəlmişik. Bizi dərd birləşdirir. Belə başa düşürəm ki, bizim hamımızın evlatları kiminsə, qudasına gedir. Olmayan bir şeyi boyunlarına qoyaraq qurban gediblər bizim uşaqlarımız. Xahiş yox, tələb edirəm artıq. Tələb edirəm prezidentimizdən ki, bizim işimizə baxılsın. Uşaqlarımız haqq yerə orada sınıfın dalı qalmasın. Onların zamanlara məhv olub getməsin. Az öncə sizi prezident aparatında kimsə qəbul edirdi. Kim idi? Yəni, nə dedilər sizə? O, mən biz getmişdik. Dedilər ki, orada yazdılar ki, gələrsiniz. Biz təfələrlə qoşulun. Kimi qəbul oldu? Mavinlərini dedik, onu istəmirik. Biz dedik, mavinləri dedik ki, biz istəmirik. Adal əskər olmuyordu, qəbul edin, Azərbaycanda bir söz deyim, kızım, hər bir dolmana qoy. Vaqifdən bircə söz soruşaram, Vaqif. Deyə görüm, sən orada o cəfədə olmasan, bəlkə mən də oradayım. Orada mümkün idim, o cihazlar var idi, yox idi, erməndən bəri keçək, ya burada ənəki. Mümkün idim, o sonra cavab verir, məsələn, sual verir. Yəni, hər bir bölmədə gecə görmə cihazları olur, şahin gözlər. Onların hamısı fləşqatla yaddaşda saxlanılır, bütün çəkilir kamera. Orada oturanlar da, yəni deyim ki, bizdəndir, ön xəttdə dayanan şəxsiyyətdəndir ki, nəyəsə gizlədəsən, kəşfiyyatın xidmətçidir. Hərbi qulluqçuları oturur o şahin gözlərdə. Onlar necə bunu örtbastır eləyib? Necə həmin o kəşfiyyatın uşaqlarına əgər bunu örtbastır eləyiblərsə, necə bizə onlar işgəncə veriblər? Həmin adamlara bizə işgəncə veriblər. O çəkilişi niyə deyirlər? Çəkilişi niyə deyirlər? Uşaqlar da qaldırılır arxadan. Yəni, çəkiliş aparılır bütün ön xətt boyu. Gecə də, gündüz də. 5 kilometr, 10 kilometr dərinliyə qədər xırda bir heyvan da görür gecə vaxt. Mən deyirsiniz ki, xəyanət olsaydı, yəni çəkilir, yaddaş qarşısında olmalıdır. Yəni, sübut kim olmalıdır? Elə bir sübut yəni qoymurlar da orada. Ümumiyyətlə, mən uzun müddət ön xəttdə xidmət eləmişim. Hər bir bölmənin, hər bir sənin asabisi var. Elə bir şey ola bilməz ki, onların xəbəri olmasın. Bu 1 döl, 2 döl, 3 döl, 5 nəfər döl, 10 nəfər döl bilinməz. 500 nəfər adamı apar, yığır hamısını. Bu şəxsi qərəzdir. Harada say seçmə, döyüşdə iştirak edən, xidmət edən, zabit gecirlər var idi, hamısını aparıb bu işgəncələr gətirdilər başına. Hamısını belə elədilər. Keçən də məhkəmədə sual verirəm. Bu qabaq mətbuatda da işıqlandırıldı o. Düşmən tərəfə keçmiş bir maxı var idi, 1-2 il bundan qabaq. Ön xəttdən könüllü olaraq düşmən tərəfə keçmişdi. Öz bölük komandirin xəritəsini götürüb keçmişdi o tərəfə. Məhkəmədə sual verirəm. Məni sən şübhəli bildin ki, nəyəsə, mənim bir cihazım itmişdi, ona görə apardılar.
şübhəni bildim ki, cihazım itib. Apardın ora, sorğuladın, işgəncə verdin, təsdiqini də tapmadın. Nətər oldu həmin o keçən Maxeyv kəşfiyyat bölməsi nə idi? Onun niyə komandiri çağırılmadı ora? Bu niyə şübhəli gəlmədi bunlara ki? Xəritəni götür, baxar, bir canlı insan keçir düşmən tərəfindən. Nə vaxt oldu? 2016, məncə 16 ya 17-nin fevral ayı. Bu hadisələrdən 2 ay qabaq. Yəni, ancaq şəxsi qərəzdir. Kimlərlə münasibətləri pis idi, kimlər, məsəl üçün, haqqın tələb eləyirdi, haqqın istəyirdi. 9 ilə xətt olmuşam, mənə aşağı düşürtmə. Pulu ver, düş aşağı. Ya adamın olmalıdır, ya pulun olmalıdır. Bu şəkildə. Mən deyim də, mən deyim. Buyurun. Bu bir növ... Özünüzü təqdim edir. Əhmədov Seymur Kərimoğlu, Bərdə rayonunun əhmətli Müşir Seymuroğlu var. Bu nə idi? Bu bir oyun idi. Bu oyun kimə səsən obların, hərbi prokuraturanın. Bunlar cinayətkar qrupa halında cinayətkarlarla əlbir olur. Az ki, cinayətkarın cinayətini aşmaq əvəzinə Azərbaycanın say seçmə oğlanlarını yığdılar. 2016-cı ilin müharibəsində deyək, də belə, müharibəsində iştirak edən canlarını fəda eləmək istəyən oğlanların hamısını yığdılar bir yerə ki, 2016-cı ildə qırılmayanlar qırılmadı. Qalanlarına qeyri belə qırıb, yarı qutaracaq, şahidlər qutarsın. Şahidlər qutarsın. Bu idi bunların əsas söhbətləri. Ayrı bir şey döldü. Biz indiyənə qədər gəldik. Xanlar Bəliyev götürüb bir dənə senari yazdı. Bir belə kitab yazdı. Bu kitabda mələqli idi. Heç birisi düz gəlmir bir-birinə. Hamısının da qoyduğu statiyalar, hamısına da eyni statiyaları qoyubdu. Bir, nə oldu bu bəli? Götürüb biri, elə bir sabun qabı, biri götürməyib, o biri şey. Bunun hamısı elə eyni şeyləri elədirlər. Eyni statiyaları veriblər hamısına. Eyni statiyalar, mənim heç birinci oğlumun nə orada təlili var, nə sübutu var, nə şey var izahatında. Görsətməyib. Dırnaqlarını çəkiblər, burnunu qırıblar, ayaqlarını qırıblar. Yenə də deyim, mən vətənimə, torpağıma xəyanət eləməmişəm, eləmərəm. Hansı ki, say seçmə oğlanlar var idi, hamısını, çoxunu öldürdülər, işgəncələrə məruz qoydular, qalanında salıblar indi yanından, qeyri qanunu apardıqlar üstündə. Bu üstündə oxuyuruq biz, gülməli Azərbaycan xalqının, gör nə qədər gülməli müstəntiqləri var ki, hərbidə. Bunu oxuduqca adama gülməli gəlir. İnşallah haqq öz yerini tapanda onların hamısı onların üzünə qayıdacaqdır. Mən sabahsızlığımla arıza gedib fəhləçiliyimlə qazanan bir oğlan bunu mən oxuyuram. Mən özüm küsa döyüşçüsü olmuşam. Vətənimin, torpağımın, dövlətimin uğrunda canımı fəda eləmişəm. Məni tanıyan oğlanlar Şuşada, hansı ki döyüşən oğlanlar, hamısı seyir kimi məni tanıyır. Mən dörd təkəri birliyimi də sürmüşəm, operator navoçikidə olmuşam, Azərbaycanın birinci qıratamiyotunu Şuşan dağlarından mən salmışam çiğnimə. Mən qorumuşam o torpaqları, bu dövləti biz qurmuşuq. İndi dövləti quran oğlanlarının, balalarının başına belə bir oyunlar açılır. Nəyə görə verilir? 40 dəfə məhkəməyə çıxıb, 40 dəfə məhkəmədə bunların bir dəli sübutu olmuyor. Bunları nəyəsə sübuta yetirə bilmədiyinə görə 16 il iş veriblər. Yalandan qeyrilərini də anlatdılar ki, sizə az iş verəcəyik, siz deyin ki, biz bu işi eləmişik. Güya Erməniyə tərəf keçmişik. Deməyənlərə də 20... Boynunu almayanı, nəyi boynunu almalıydı? Deməliydi ki, mən vətənimə, torpağıma şərəfsiz çıxmışam. Biz yaşayırıqsa, bu dünya, bu Azərbaycan torpağında, buranı çörəyin yeyiriksə, buranın torpağın üstündə gəliriksə, biz vətənimiz deyəndə, həmişə vətənin arxasında bizim kimi oğullar, bizim kimi oğulların oğulları durubdur. İndi həmin oğlanlarda işgəncə verib, öldürdüklərini öldürdülər, öldürə bilmədiklərində
elə ölmüş ölmüş kimi bir şeydilər. Apardılar hərəsinə 16 il 20 il iş verdilər. Çıxardım sübutları ortalığa. Əgər çıxardılmazsa sübutları ortalığa. Kimər Təsanovların, Xanlar Bəriyevlərin, bilsinlər və eşitsinlər. Bu Azərbaycanın qeyrətli oğlanları var. Biz indi hal-hazırda ermənilərlə döyüşürük. Daxildə. Ön cəfədə yox, daxildə döyüşürük. Bizim uşaqlarımıza işgəncə verən həmin ermənilər idi. Biz tələb edirik prezidentimizdən. Deyirik ki, bu haqqa adaləti çıxarsınlar ortalığa. Daha biz bezmişik. Bunlar nə qədər gəlib getmə. Mən nəvələrimiz var, gedib çörək qazanıb, heç olmasa onların balalarını dolandırmalıyıq. Bir dənə bir söz deyim qızım. Deyir, tank Rusa düşürdü gətdi oğlana. Məhkəmədə gəlibdi, izahatları məndə var. Deyir ki, deyir, tank satmışam. Deyir, tank Rusa düşürdü gətdi. Deyir, yazmalısan ki, tank satmışam. Deyir, Mirzə Əliyev üçün demədi. Onu öldürdülər. Gördüm, mən deyir, satmışam. 200 min dolara mən tank satmışam. Tank yerindədir. Tank yerindədir. Mən tankı nə tez sata bilərəm bilmir. Amma yazdırırlar. 200 min dollara işgəncə ilə yazı 2 erməniyə tank satmışam. Bax, işgəncə, onun hamısı çoxlarını deyə bilərim. Dəftəri çıxardarım, yazmışam. Sən bunu deməlisən. Ya deyəsən, ya öləsən. Deməyəsən, ölən kimi səni də öldürəcək. Buyurun. Mən Əliyev Abdunasir Çalar oğlu, oğlum Əliyev Emin Abdunasir Çalar. Mən bu günlərə artıq onun haqqında danışacağım ki, bu günlərə bizə bütün bu çıxışlarımızın əksinə reaksiyalar başlayıb. Mən artıq YouTube kanallarında və mətbuatda da artıq görəm ki, bizə qarşı müəyyən işlər hazırlanır. Yəni, müəyyən insanlar hazırlanır ki, bizə qarşı çıxışlar eləsin. Mən Azərbaycan xalqının üzrünü tutub deyirəm, qeyrətsiz varsa həqiqət üzrünü tutub. Onların yəni, sizə hansı nəyinsə qarşılığında bu çıxışları eləməyir. Qoyun vicdanınızı qabağınıza və fikirləşin, görün bu nədir, nələr baş verir. Bilir, mənim oğluma gəl deyilsə, mən yenə deyirəm, mənim oğluma qarşı 3 hal şahidi var. 3 hal şahidindən heç biri məhkəmədə iştirak eləmir. Və 3 hal şahidin 3-ü də eyni izahatı verir ki, bu hadisə baş vermir. Yəni, biri heç ümumiyyətlə çağırılmır, çünki kişi çağırılmır daha doğrusu. Çünki rəsmi sənə təsdiqlər ki, onlar hərbi xidmətdə olmuyor. Olmadığı halda o insanları göstərirlər şahid qismində. Onlar artıq xidməti bitib. Gedmiş insanlardır. Onlar necə gəlib orada nə deyə bilər olmaq haqda? Rəsmi sənədlər təqdim eləmişəm. Bütün bunlarımı yəni heç bir fakt təqdim elə bilmədilər bugünkü gündə mənə. Yalnız o insanın üzünə durduğu bir şəxsin dedikləridir. Yəni mən anlaya bilmirəm. Bu insanın yalan danışdığı rəsmi sənədlərlə göstərilirsə, bunu necə ali bir qanunda şahid ifadəsi kimi qəbul edib, ona əsaslanaraq kimisə həbs eləməyə gəlir. Mən bunu anlaya bilmirəm. Yəni, bütün 16, 18, 19 izahatın hamısında, bir mənalı şəkildə, hətta orada əks kəşfiyyat da yazır, istehkamçılar belə göstərirlər, keçmiş hərbi komandirləri və bugün orada xidmət edən hərbi komandirlərin bütün izahatlarını bir mənalı şəkildə göstərir, bu mümkünsüz bir şeydir, bu adi bir böhtandır. Bütün bunlara baxmayaraq, yenə də, 12 il həbs elədilər. Bax, bu işlərdə müəmmalı şeylər çoxdur. Mən bu, artıq bu insanların da işlərindən maraqlanmağa başladım bu hadisələrdən sonra. Valdə bazına oğlan işində məhkəmə prosesində gedib həbs olanların hökmündə yazılır ki, bu insan işgəncələr altında öldürülmüşdür və təsdiqləri mühürlənmişdir. Mən bunu görəndə dəhşətə gəlirəm. Bu necə ola bilər? İş açıq aşkar göstərilir ki, bəli, biz bunu döyərək öldürmüşük və bunu rəsmən də təsdiqləyiblər. Bəzilərin deyilə pəncərədən at, amma bu halda, amma belə şeylər gözümdə qalır. Demək, bunu nəcür başa düşmək olar? Necə anlamaq olar? Bunu nə ilə izah eləmək olar ki, insan həyatını belə məhv edirlər? Nədir? Cinayəti boynuna almadığını özü yazır. Yazır, özü qəşəyində yazır ki, əvvəl boynuna almadı, sonra məcburiyyət qarşısında boynuna aldı, sonradansa işgəncəyə dözmədi, işgəncə altında öldü. Göstərilir və peçatlarını mühürlənib. Bu, başa düşəsi bir şey deyil. Yəni, bu proseslərin gedişi, oyun olduğu tam aşkar ortalıqdadır. Axı, niyə araşıb? Ola bilsin, kimisə cinayəti var, mən razılaşıram. Amma cinayəti olmayan insanlar niyə bu işgəncələri görməliydi və yaxud bugün həbsdə çürməlidir. Mən tələb edirəm prezidentindən. Yenə deyirəm, bütün, tək ki prezidentdən yox, bütün xalqdan da tələb edirəm ki, qoy ağa qalsın, başa salsın ki, bu insanları haqqımızı tələb edəməliyiz ki, ixtiyarımız var. Bu bizim, bu hüquqlarımızın pozulmasına nə qədər dözməliyik, niyə dözməliyik? Və yaxud da gətirsinlər, çağırsınlar, bizi görsünlər, desinlər, sənin oğlu bax, bu fakt deyilib, bu da onun
təsdiqləyən ikinci adamı şahid qismində. Verə bilmirlər. Mən dəfələrlə olsam da bu faktı mənə verə bilmədilər.